Sözü gedən sosial şəbəkələrdə çıxışı olan Heydərov Eyvaz Azərbaycandan xaricdə Dağıstanda yaşayır və onun o etdiyi müraciət bizim bölgədən, Qabaq çöldən, yəni avarlardan heç bir şəkildə ona bir həvalə edilməmişdir, ondan xahiş edilməmişdir. Bunun əsasında o müraciət etsin deyə. Onun məqsədi bilinir. Çünki burada ayrı seçkilik salmağa, çaxnaşma salmağa biz buna getməliyik. Biz burada polislərlə və bu dövlətlə çox yaxşı yaşayırıq. Polislər bizim asayişimizi qoruyurlar. Ulu öndərimiz Heydər Əliyev bizim üçün demokratik, güclü, müstəqil bir respublika qoyub gedib. Prezidentimiz İlham Əliyev də onun varisi kimi çox yaxşı prezidentdir. Bəyənirik onun bütün qərarlarını, prezidentin verdiyi qərarları dəstəkləyirik. Biz milisdən də razıyıq. O milis işçisi ilə də biz necə deyək, barışıq olub, hər şey yaxşıdır. Kim ki deyirsə, bu xalqları bir vaxt aralarında bu xalqların yoluna qarşı salacaq. O səhv edir. Biz qaynayıb qarışmışıq. Qanun qanun kimi işləməlidir. Qanunun qanun kimi işləməsində də milisin çox böyük köməyi var. Bizdə cəmaat, polislə, inzibati orqan işçiləri ilə vəhdət təşkil edərək işləyirlər, çalışırlar. Əlbəttə, qanun öz yerində olmalıdır və qanuni tədbirlər görülməlidir. Mənim obyektim, mənim ticarət obyektim qabağında mənim oğlumla bir az polis işçilərlə arasında bir az söz-söhbət olubdu. Burada görürəm ki, erməni pərəstli belə insanlar məndən istifadə edib nəsə don gendirməyə çalışırlar. Xahiş edirəm, nəsə bir aramızda bir anlaşmamazlıq olubdu. Xahiş edirəm, siz başqa cür fikirləşməyin, biz birik, həmişə də bir olasıyıq, həmişə də bir olmuşuq.